Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Bövsan qəsəbəsi Zirvə restoranının yaxınlığında 1.8 sotda tikilmiş belə bir gözəl şəxsi tikili 3 otaqlı həyət evin sizə təqdim edirəm. Gördüyünüz kimi o hissə yay mətbəxi, üstü bağlı. Bu hissə pultlu jaluzlu qaraj hissəmiz təmir olunub. Ev kimi də istifadə eləmək olar. Sanitar qovşağı da var. Gördüyünüz kimi tam təmirlidir. Bu hissədə əlavə bir otağımız da yerləşir. Gördüyünüz kimi həm kombi, həm bitminutkadan ibarətdir. Əlavə su səni də quraşdırılıb. Qeyd edelim ki, evimizin yuxarı hissəsi 3 otaqdan və tam təmirli evdən ibarətdir. Bu hissədə gördüyünüz kimi bir otaq təmirli. Gəlin qalxaq, yuxarı ilə də sizə ətraflı tanış edim. Deməli, dəyərli izləyicilər, daxil olduq evə. Solda geniş qonaq otağı. Qeyd edelim ki, evimiz qoşadaşla tikilib, kürsülüdür, istilik sistemi kombidir. Bu hissədə evimizin sanitar qovşağı. Bu hissədə bir geniş yataq otağımız yerləşir. Evimizin pəncərələri hamısı öz həyətinə baxır. Bir geniş yataq otağımız da bu hissədə yerləşir. Bu hissə evimizin mətbəxi. Dəyərli izləyicilər, ünvan Bövsan qəsəbəsi Pekarinin Zirvə restoranının yaxınlığında 1.7 sotda 2 mərtəbə tipli qiymət 87 min manata deyilir. Real alıcı endirim olunacaq. Allah satana da, alana da xeyir versin.